Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir hədisdə buyurur ki, ləzzətləri kökündən yox edən ölümü çox yad edin. Həqiqətən də ölümü yad etmək insanın qəlbini və ruhunu incəldir. Lakin biz ətrafımıza baxdığımız zaman, yolda gedərkən, bəzi insanlarla qarşılaşarkən, mobil vasitələrdən istifadə edərkən, ölüm bizə unutturulur, dünya həyatı müqəddəsləşdirilir. Sanki bizə belə deyilir ki, həyatda müvəqqəti olaraq gəlmisən və bacardığın qədər gözəl bir həyat yaşa. Halbuki biz bu həyata gözəl bir həyat yaşamaq üçün deyil, gözəl bir ölüm üçün gəlmişik. Yəni gözəl bir sonluq üçün gəlmişik, dəyərli qardaşlar. Odur ki, qəlbimizin incəlməsi üçün ölümü xatırlamağımız önəmlidir. Bəzən insan ağrılı və acılı bir həyat yaşayır və o dünyasını dəyişdikdən sonra öldü və canını qurtardı deyirlər. Halbuki bəlkə də onun haqqında öldü, lakin yaxasını qurtardı bilmədi deməliyik. Çünki bu sözü adətən cahillər söyləyirlər. Qəbir həyatını bilən, ahirətdə sorğu-sualı bilən insanlar əsla belə sözlər işlətməzlər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Mədiniyə gəldikdə orada bir çarşı qurulur və Allah Rasulü çarşının qəbristanlığın yanında olmasını istəyir. Çünki adətən ticarət əhli dünyaya daha çox meyl edir. Sanki onlara bununla belə bir mesaj verilir ki, nə olsa da ölümü əsla unutmayın. Bu ayə ölümün nə qədər dəhşətli olduğunu, hətta qəlbi daş insanlar belə olsa insanı düşündürməyə bilmir. Rəbbimiz ayədə buyurur ki, nəhayət onlara ölüm gəlib çatdığı zaman onlar belə deyərlər. Ey Rəbbim, məni dünya həyatına geri döndər və mən ola bilsin ki, gözəl əməllər işləyim. Yəni son anda peşmançılıqlarını dilə gətirəcəklər. Lakin Rəbbimiz onlara necə cavab verir? Rəbbimiz ayənin davamında buyurur ki, xeyr, onların söylədiyi sözlər boş sözlərdir. Onlar üçün yenidən diriləcəyi günə qədər bərzaq aləmi vardır. Yəni, qəbir həyatı vardır. Bir çox sahabə bu ayəni eşitdiyi zaman özlərindən getmişlər. Bizlər də bu ayələri oxuyuruq, əziz qardaşlar. Lakin halımızda bir dəhşətlik olmur. Sahabə ilə bizim aramızda fərq ondan ibarətdir ki, sahabə həyatı gözəl yaşamaq üçün yaşamadılar. Gözəl bir ölüm üçün, gözəl bir sonluq üçün yaşadılar. Əgər biz bir ayə oxunduğu zaman insanın həyatında halımızda bir dəyişiklik olmursa, demək ki, Quran ayələrlə bizim aramızda bir sədd vardır. Amma sabah yağış yağacaq, ərzaq bahalaşıb deyərkən bizim həyatımızda dəyişikliklər baş verir, planlarımızda dəyişikliklər baş verir, halımız dəyişir. İnsan həyatında nəyi daha çox düşünürsə, daha çox fikirləşirsə, ölüm anında da eyni şeyləri zikr edəcəkdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, necə yaşayarsınızsa, elə də ölərsiniz. Necə ölərsinizsə, o şəkildə diriləcəksiniz. Yəni, insan adi həyatda da belədir. Nəyi düşünürsə, adətən yuxusunda da ona bənzər şeyləri görür. İnsanın bədənindən ruhu çıxması çox ağırlı bir acılı şəkildə olacaqdır. Deyirlər ki, insanın parmağına bir tikan batarkən nə üçün ağrıyır? Çünki oradan bir can çıxır. Bir də insanın bütün hüceyrələrindən can çıxarkən bu ağrı, acı təsəvvür olunmayacaq bir ağrı acıdır. Həzrəti İsa aleyhissalam qoyunun qulağına bir söz deyir və bir müddət keçəndən sonra yavaş-yavaş əriyir və ölür gedir. Soruşurlar ki, ya İsa, sən ona nə söylədin? Həzrəti İsa aleyhissalam deyir ki, hər gün sizə söylədiyimi söylədim. Ölüm haqdır dedim. Sizə hər gün deyirəm, ona isə bir dəfə söylədim. Allah Teala Naziyyat surəsində buyurur ki, وَالنَّازِعَاتِ غَرْقَ And olsun canlarını zorla alanlara, çətinliklə alanlara. Yəni, insanın bədənindən ruh necə çıxacağı barədə əvvəllər Yahudi dininə mənsub olan Kəb bin Əhbara soruşurlar, sonra müsəlman alimlərindən olur. Soruşurlar, necə ruh bədəndən çıxır? Deyir ki, can insanın bədənində bir tikanlı ağaca bənzəyir. Hər bir tikan insanın damarına yapışmış vəziyyətdədir. Sonra güclü və qüvvətli biri gələr, onu insanın bədənindən dartar, çıxardar
və hər bir tikana ilişmiş damar onunla bərabər çıxar, bəziləri də geridə qalar. Yəni insanın ruhu bədəndən bu şəkildə ağrılı, acılı çıxar. Əlimizə bir tikan baxdığı zaman biz çox incirik, çox narahat oluruq. Və bir də Allah Teala Nəziyyət surəsinin davamında buyurur ki, və nəşidati nəşda, and olsun canlarını rahatlıqla alanlara. Demək ki, bəzi insanlar da olacaqdır ki, Allah Teala onların ruhlarını sanki bir yağdan tüş çəkirmiş kimi çəkəcəkdir. Allah Teala hər birimizə belə bir sonluq nəsib etsin, dəyərli qardaşlar. Qəbirdə insanın sorğu-suala çəkən mələklərin adı Nəkir və Münkər mələkləridir. Bu, Nəkir və Münkər kəlmələrinin mənası, yəni bilinməyən, tanınmayan mənalarına gəlir. Yəni onlar o qədər qorxunc bir şəkildə malikdirlər ki, insan belə bir şey görməmişdir. Dünyanın bütün rəssamları bir araya gəlsələr, onun bənzərini gətirə bilməzlər, yaxından belə keçə bilməzlər. Münkər və Nəkir adlı mələklər bizə bu sualları verəcəklər. Rəbbin kimdir? Peyğəmbərin kimdir? Dinin nədir sualları verəcəkdir. Rəbbim kimdir sualı hikmətli bir sualdır. Allah Teala ilk enən ayədə də Bismi Rabbikəl-ləzi xalaq buyurur. Yaradan Rəbbinin adı ilə oxu buyurur. Demək ki, Rəbb kəlməsinin mənası nədir? Yəni insanın həyatını idarə edən, insanı həyatını yönləndirən mənalarına gəlir. Əgər həyatımızı yönləndirənin Allah olduğunu biləcəksə, belə bir həyat yaşayacaqsa, o zaman Rəbbin kimdir sualına asanlıqla cavab verəcək. Yox, əgər həyatımızı idarə edən, həyatımızı yönləndirən həva və həvəsimiz, əyləncəmiz olacaqsa, o zaman bu suala cavab verə bilməyəcək. Hətta bəziləri kimi, Firon kimi, Ənə Rabbukumul A'la, mən sizin uca Rəbbinizəm deyəcəkdir. Firon nə etdi? Nəfsinə tabi oldu, nəfsini özünə ilah etdi. Hətta bu da yetməzmiş kimi insanları da ona ibadət etməyə dəvət etdi. Demək ki, insan həyatda nəyi özünə yönləndirirsə, insanın həyatını nə yönləndirirsə, onun Rəbbi odur. Bir gün Həzrət Ömər radiyallahu anh Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə deyir ki, ya Rasulallah, mənə ölümümün sonuna qədər gözəl bir nəsiyyət elə. Ölümün sonuna qədər yetəcək mənə bir nəsiyyət elə. Allah Rasulü buyurur ki, ölüm sənə nəsiyyət olaraq yetər. Və Həzrət Ömər radiyallahu anh o gün, bu gün hər zaman ölümü xatırlayardı. Hətta ən ağır vəzifədə olan, xəlifəlik vəzifəsində olarkən belə ölümü əsla unutmadı. Hətta ölümü onu xatırladacaq bir vəzifəli insan təyin etdi. Ya Ömər, ölüm vardır, ona hər zaman deyirdilər. Bir gün o işdən çıxadır həmin insanı, soruşur ki, nə üçün mənə işdən azad edirsən? Artıq mənim saçlarıma dən düşübdür, mənə ölümü xatırladacaq bir qardaşım yanında vardır, deyir. Yusuf Kandəhlilərdən belə bir rəvayət var. Abbas radiyallahu anh, Həzrət Ömər radiyallahu anhı çox sevərdi. O vəfat edəndən sonra yuxusuna girmirdi. Hər dəfə onu yuxusunda görmək istəyirdi. 6 aydan sonra yuxusuna girir. Və deyir ki, ya Ömər, bu vaxta qədər haradaydın? Həzrət Ömər radiyallahu anh deyir ki, vallahi 6 aydır ki, sorğu-sualdayam. Həzrət Ömər radiyallahu anh kimi bir səhabənin sorğu-sualı. Və biz də arxain bir həyat yaşayırıq.